Ötən gün Azərbaycan ordusunun hərbçisinin qəfil vəfat etməsi ilə bağlı xəbər verilmişdi. Qeyd edək ki, Paşayev Elşad Şirağoğlu insult səbəbindən həyatını itirib. Mayor Elşad Paşayev Suqovşan azad olunmasına görə medali ilə təltif edilib. Azərbaycan Müdafiə Nazirliyi hərbçinin ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir və səbir diləyir. Biz də kanalımız adından Elşad Paşayevə Allahdan rəhmət diləyir, yaxınlarına səbir arzulayırıq.